Rəbi Məmmədova, feminist aktivist, ictimai fəal, köhnə idmançı, insan. Mən Yevlaxtanadan olmuşam, konservativ bölgələrdən biridir və kiçik bir Azərbaycan şəhərlərindən biridir. Demək olar, hamı bir-birini tanıyır orada. Orada qardaşım idmana gedirdi, məni buraxmırdılar. Amma deyirdilər ki, qardaş məndən kiçik qalır, amma apar gətir, tək gedib gəlməsin. Mən də cavab deyirdim ki, mən idmana getmək istəyirəm, evdə icazə vermirdilər. Nəsib bir gün qaçdım getdim idmana, məşqə getdim, qaçdım getdim. Nəsib 2-3 dəfə qapını bağladılar, pəncərəni bağladılar, gördülər ki, mümkün deyil də, yəni saxlaya bilmirlər məni. Ondan sonra artıq qardaşım da gedirdi. Ondan sonra artıq fikirləşdilər ki, ya bunu döyüb öldürəcəyik biz, ya da icazə verəcəyik, getsin idmana. İdmana getmək, icazə verməyə seçir. Qardaşımdan bir yerdə idmana getməyə başladım. Amma iş burada qutarmırdı da yəqin ki. Çünki başladı yarışlar olmağa. Bu dəfə də dedilər, qız uşaqsan, qız uşaq evdən başqa bir yerdə qalmaz. Başladı mən yarışlara buraxmamağa. Qardaşımı göndərirdilər məndən. Udanda belə qorxa-qorxa, yəni qalib gələndə yarışda belə qorxurdum ki, mən uduram, qardaşım udursa bircə, uşaq evdə linç eləyəcəklər ki, qız gedir udurca, sən uduzursan. Yəqin ki, ən böyük mənim həyatda uğurum 9 yaşından mübarizəyə başlayıb, yəni öz mübarizəmə başlayıb idmana getməyim olub. İdmançı kimi kariyeram bitib artıq, həm zədələr var idi, həm də artıq yaş da keçib, yaş o yaş deyil. Bu da döyüş növləri federasiyası, milli komandasının qadınlar üzrə baş məşqçisi olmuşam, ancaq artıq o da bitir. İndi gözləyirəm, əlim sağalsın, ondan sonra yenə məşqçi fəaliyyətimizi bərpa eləyəcəyik. Azərbaycanda seçki mədəniyyəti öldürülü. Ən böyük məqsədlərimizdən biri buydu ki, ölmüş bir mədəniyyəti canlandırmaq üçün nəsə addımlar atmağa başlayım. İkinci, mən qadınları mübarizəyə səsləyirəm. Düşündüm ki, özüm də örnək olmalıyam və status yazmaqla iş bitmir. Artıq real hərəkətlərdə bunu göstərmək lazımdır. Üçüncüsə, yəqin ki, bezdiyimdən, cileylənməkdən bezdiyim. Özüm öndə olmağa çalışdım ki, bu cileyləndiyim işləri nəsə bir özüm bir dəyişiklik eləyə bilim. Səbəblərim bunlar idi. İki seçkidə də mən düşünürəm ki, az da olsa cəmiyyətə ismarici verə bildik, az da olsa bizim qalibiyyətimiz oldu. Ən azından fikirlərimizi insanlara çatdırdıq. Ən azından Binəqədi qəsəbəsində, Biləcərdə və 9-cu mikrorayon bir hissəsi idi mənim dairəm. Ən azından orada insanlardan, mən seçkiyə 50 nəfər gətirmişəmsə, düşünürəm ki, mənim üçün çox böyük uğurdur. Çünki bizim insanlar seçkiyə getmirlər. Təbii ki, haqlı və haqsız səbəblər var. İndi hər kəsin öz doğruları var. Amma düşünürəm ki, 50 insanı da mən məntəqəyə gətirə bilmişəmsə, ki, gəlsinlər, səs versinlər, mənim üçün böyük uğurdur. 42 gün təbliğatda olmuşam da, bələdiyyə seçkiləri, arxasınca parlament seçkiləri. Prosesin özü onsuz da çətin prosesi, yəni seçki prosesi qatılan hər bir insan üçün çətin prosesdir. Haradasa həm maddi problemlərimiz oldu, həm çox fiziki yorulduq, lakin haradasa özümüzdə güc tapıb işləyə bilirdi. Mənim üçün ən ağrı həqiqətən də seçki günü yaşanıb. Müəllimlərin xüsusi ilə o fəaliyyətlərini görəndə çox üzülürdüm. Yəni bir yerdən sonra çox pis üzülməyə başladım müəllimlərə görə ki, yəni Azərbaycan müəllimini nə hala salıblar. Mən xatırlayıram ki, mənim orta məktəbdə bir müəlliməm var idi, rus dili müəlliməm, Zibeydə müəlliməm. Mən Yevlağa gedəndə ilk ziyarət elədiyim yerlərdən biri o həmin Zivər müəllimənin məzarıdır. Müəllimlər mənim üçün həmişə qürur mənbəyi olublar. Yəni orta məktəbdəki müəllimlərimi onlardan nəsə öyrənmişəm, onlar kimi olmağa çalışmışam, örnək götürmüşəm özümə. Məsələn, mənim həyatımda Zivər müəllimə kimi örnək götürdüyüm ikinci bir adam yoxdur. Heç aləmlərdə, çünki mənim üçün o qadın aristokratiya rəmziydi, o qadın azadlıq rəmziydi, o qadın demokratiya rəmziydi. Baxmayaraq ki, bütün məktəbdə müəllimləri yapa üzv eləmişdilər. Adam dirəndi və sonuna kimi də dirəndi və üzv olmadı.
partiyaya üzv olmadı. Dedi ki, müəllimə azad olmalıdır. Müəllimə sadəcə şagirdlərə xidmət eləməlidir. Hələ də xatırlayıram o söhbətləri. Mənim üçün müəllimələrin bu vəziyyətə düşməyə məni çox pis incitmişdi. Hətta dostum var idi yanımda, dedi, sakitləşirsən, bu sadə ağlayacaqsan, çox pis olmuşdum. Mən ən çox incidən müəllimələrin o vəziyyətə düşməyə oldu. Təbliğat zamanı insanlara birinci ismarıcım oydu ki, siz seçiyə gedin, mən sizin səslərinizin qorunması uğrunda mübarizə aparacaq. Parlament seçkilərindən sonra istər sosial mediada olsun, istər müstəqil mediada olsun, biabırçı görüntülər var. Sırf mənim dairəmlə də bağlı mən yayınlayıram. Saxtakarlığın görüntüləri var, sübutları var. Mənim bizə müşahidəçilik eləyən və həmin məntəqələrdə həmin dairənin məntəqələrində müşahidəçilik eləyənin müşahidəçilərin böyük əzmi nəticəsində, böyük mübarizəsi nəticəsində biz bunların seçkilərini ifşa elədik. Demək olar ki, hər məntəqədən bizdə ifşa edici görüntülər var ki, bu seçki deyildi. Bu sadəcə, yəni buna ad qoya bilmirəm ki, bu nə şousuydu. İlk mən insanlara söz vermişəmsə, onların əlimdən gələn hər şeyi edəcəm ki, onların səsini qorumağa. Sözümün üzərində durmalıyam. Və seçkilərdən sonra ayın 11-dən bu günə kimi mən etirazımı ucaldıram. Yəqin ki, Konstitusiya Məhkəməsinə qədər də etirazım davam edəcək. Hüquqi prosedur da başlamışıq. Ayrıca bu aksiyalarla eyni zamanda hüquqi prosedur da başlamışıq. Şikayətlərimiz də gedib, bizim sübutlar da gedib. Dairə Seçki Komissiyası, belə deyək də, iki gün bundan öncə şou göstərdi, şou proqramla çıxış elədi iclas zamanı və bizim şikayətimizi təmin eləmədi. Halbuki əlimizdə sübutlarımız var. İndi o şikayətdən gözləyir ki, əlimizə gəlsin, MSK-ya şikayət edək. Düzdür, çətindir. Tək mənə yox, mənim dostlarıma da seçkidən sonra çox belə deyək, stresli biz günlər keçirmişik. Hətta mən bələdiyyə seçkilərində də qatılmışdım. 23-ü bələdiyyə seçkiləri olub, 24-ü mən parlament seçkiləri üçün imza vərəqəsini götürmüşəm. Yəni, mənim heç istirahat eləməyə vaxtım olmadı. Ancaq yenə də bu stresi atlatmaq üçün mütləq içimizdə nəyisə yandırmalıyıq biz. Hər gün nəyisə yandırmalıyıq ki, davam eləyə bilək, gün aça bilək və həmin gün ən azından yatağımızdan çıxa bilək. Ona görə mən heç nə öldürmək tərəfdarı deyiləm. Qoyun içimizdəki hər şey qalsın, yaxşı şeylər və biz yolumuza davam eləyək. Çünki biz hələ yolun başındayıq və davam etmək üçün də özümüzdə güc tapmalıyıq. Bu bizim ilk təcrübəmiz idi. Bilirsiniz ki, onlarla müstəqil namizədlərin ilk namizədliyi idi. Düşünürəm ki, gələcəkdə bizi çox seçkilər gözləyir və ən əsası çox mübarizələr gözləyir. Birincisi, istirahət eləmək. Yəqin ki, çox tək mənə yox, prosesdə iştirak edən bütün namizədlərə istirahət lazımdır. Birinci istirahat eləmək lazımdır ki, yeni mübarizə üçün güc toplaya bilək. Ondan sonra var planlarımız var, layihələr üzərində işləmək istəyirəm. Binəqədi üçün, Biləcəri üçün nələrsə yeni bir şeylər axtarışındayım ki, oradakı insanlara köməklik etmək üçün ya hansısa bir, belə deyək, oraya bir xeyir vermək üçün, həm əhalisinə, həm infrastruktura bir xeyir vermək üçün layihələr üzərində işləyirəm. Görə planlar çoxdur və düşünürəm ki, iş hələndən sonra başlayır. Gənclərə tövsiyəm, həyatın dadını çıxartsınlar. Həyatın dadını çıxartsınlar. Onsuz da bilirəm, gənclər çox ağır şəraitdə yaşayırlar Azərbaycanda. Bilirəm, çoxunun işsizlik problemi var. Bilirəm, azadlıq problemləri var. Bacardığı qədər doya-doya yaşamağa çalışsınlar. Çünki bu həyat bir dəfə verilir bizə. Gəncliyin dadını çıxarsınlar.